Onu nağıllardan real həyata düşmüş Zoluşka da adlandırırlar. Müqəddəs fahişə də kasıbların hamisidir. Argentinanın keçmiş birinci leydisinin çox maraqlı ömür yolu olub. Hətta ölümündən sonra da meytinin başına maceralar gəlib. Bugün sizlərə Argentinanın keçmiş birinci xanımı Eva Perón barədə danışacağım. Maria Eva Ibarguren 7 may 1919-cu ildə Argentinanın kiçik Los Toldos şəhərində anadan olub. O, fermer Juan Duarte və onun qulluqçusu Juan Ibargurenin qanunsuz nikahdan doğulmuş övladı idi. Eva doğulduqdan sonra fermer 5 uşaqlı məşuqəsini atıb qanuni arvadının yanına döndü və ailəsinə heç bir maddi yardım göstərmədi. 1926-cı ildə Duarte ölərkən onlar atalarının dəfnində iştirak etdilər və kilsədən qovuldular. Yerli sakinlər ərsiz dul qadına nifrətlə yanaşırdılar. 12 yaşında Eva ehtiyatsızlıqla qaynar zeytun yağı ilə üzünü və əllərini yandırdı. Həkimlər onun ömürlük şikəst və çirkin qalacağını desələr də, qız möcüzəvi şəkildə sağaldı, bədənində yanıq izləri qalmadı. Sonralar haqqında əfsanələr dolaşanda bu əhvalatı da Evanın müqəddəs olması ilə əlaqələndirirdilər. 15 yaşında Maria Eva o zamanlar Cənubi Amerikanın Parisi adlanan Buenos Aires'ə köçdü. Teatrda işləməyə başladı. Sabun reklamlarında çəkilmiş uğur gətirdi. Eva tezliklə ölkənin ən məşhur radio aparıcılarından birinə çevrildi. 1935-ci ildə 3 dəqiqəlik qulluqçu rolunu oynayaraq aktyorluq kariyerasına başlayır. Aktrisa kimi qazancı az idi və o qazanmaq üçün kişi jurnallarında çılpaq şəkillər çəkdirməyə başlayır. Model kimi uğur qazanır. Katolik ölkədə porno şəkillərinin çəkilməsi əxlaqsızlıq kimi qiymətləndirilirdi. 1944-cü ildə xeyriyyə gecəsində Eva, ölkənin hərbi hökumətinin rəhbərlərindən biri, Polkovnik Juan Peronla görüşür. Eva öz xatirələrində 1944-cü ili real həyatının başlanğıcı adlandırıb. Bu görüşdən sonra onlar sevgili oldular. 1945-ci ilin oktyabr ayına qədər Evanın rəsmi tədbirlərdə Polkovnik Peronun sevgilisi kimi görünməsi mühafizəkar Argentina cəmiyyətini şoka saldı. 1945-ci ilin oktyabrın əvvəlində Polkovnik Peron həbs edildi və həbsxanada Eva ilə evlənməyə söz verdi. Oktyabrın 17-sində xalq üsyanlarından sonra Peron azadlığa buraxıldı. 5 gün sonra Eva ilə evləndi. O, ərinin ikinci arvadı oldu. Peron Evadan sonra 3-cü dəfə də evlənib. Onun 3-cü xanımı İzabel Evanı ölümündən sonra da qısqanırdı və hətta onun cazibəsini qazanmaq üçün kahinlərə cadu da etdiribmiş. Evadan fərqli olaraq İzabel evlənən kimi özünü ölkənin birinci vitse prezidenti elan etdirdi. Lakin xalqın sevgisini qazana bilmədi. 1946-cı ildə Argentinada keçirilən prezident seçkilərindən əvvəl Eva Peron qadınlar arasında ərinin təşviqatını aparırdı. O zaman Argentina qadınlarının səs vermə hüququ yox idi, lakin bu dolayı təşviqat üsulu işə yaradı. Juan Peron prezident oldu və 1947-ci ildə o, arvadının istəyi ilə qadınlara səs vermə hüququ verdi. Birinci xanım Eva Peron ərinin əvəzinə Avropa turnesinə çıxıb və orada Fransa, İtaliya, Portuqaliya, İsveç prezidentləri, Amerika dövlət katibi və Roma papası ilə görüşmüşdü. Evanın portretləri təqvimlərdə, kibrit qutularında, bütün məktəb dəstliklərində idi. O, radio və televiziyalarda çıxış edirdi. Ölkənin üsyançı, kasıb, özünü köynəsizlər adlandıran təbəqəsi Evanı çox sevirdi. Onu əzizləyərək Evita çağırırdılar. Argentina prezidentinin həyat yoldaşı olandan sonra Eva bütün çılpaq fotoşəkillərinin məhv edilməsini əmr etmişdi. Peron, Argentinanın yeganə prezidenti idi ki, rəsmi portretində xanımı ilə birlikdə kameralar önünə çıxır, birgə şəkillər çəkdirirdi. 1948-ci ildə Eva Peron fondu yaradıldı. Fond xəstəxanaların, sığınacaqların tikintisi ilə məşğul olub, kasıblara, kimsəsizlərə yardım edirdi. Birinci xanım ehtiyacı olan şəxslərlə şəxsən görüşürdü. O, hətta sifilis və cüzamlı xəstələri öpməkdən, kasıbların irinli yaralarına əllərini sürtməkdən belə çəkinmirdi. Bu, onun katolik Argentinadakı şöhrətinə çox təsir edirdi. Bəziləri ona bir müqəddəs kimi hörmət etməyə başladılar. Məktəblər, xəstəxanalar, stadionlar tikməklə yanaşı, Eva 7800 Argentinalı uşağın xaç anası oldu və kasıblara 2500 mənzil bağışladı. Eva Peron ad günlərindən birində Yosif Stalindən hədiyə almışdı. Bu, sincab dərisindən tikilmiş qadın çiyin örtüyü, pelerin idi. Evadan əvvəl və sonra heç kim Stalin tərəfindən bu cür hədiyəyə layiq görülməyib. 1950-ci ildə Eva Perona uşaqlıq yolu xərçəngi diaqnozu qoyuldu. Son aylarda kütlə qarşısına çıxan birinci xanım
köməksiz dayana bilmirdi. Bununla belə ikinci dəfə prezidentliyə namizəd olan ərinin seçki kampaniyalarında iştirak edirdi. Bunun üçün ən güclü ağrıkəsicilər qəbul etməli olurdu. Ağır xəstəliklə mübarizə Evita obrazını insanların gözündə daha cəlb edici etdi. 26 iyul 1952-ci ildə müqəddəs Evita 33 yaşında vəfat etdi. Məzlum kütlənin bayraqdarının cəsədi mumyalandı. Evita'nın ölümündən bir gün sonra Buenos Aires mağazalarında çiçəklər tükəndi. Dəfin mərasimi zamanı yaranan izdiham 8 nəfərin ölümünə, 2000-ə yaxın insanın yaralanmasına səbəb oldu. Evanın vəfadından sonra kömək üçün ona məktublar yazmış kəndlilərə cavab məktubları gəldi. Məktubların üzərində Evita'nın cavabı "Səni göylərdən öpürəm" yazılmışdı. Zərflər Juan Peron'un əmri ilə göndərilmişdi. Eva Peron'un mumyalanmış cəsədi 1955-ci ilə qədər, yəni əri çevriliş nəticəsində devrilənədək ictimaiyyətə nümayiş etdirildi. Bundan sonra cəsəd Peron'un tərəfdarları tərəfindən uzun müddət gizlədildi. Sonra gizli şəkildə İtaliyaya aparıldı. Yalnız 1974-cü ildə Eva'nın mumyası Argentiniyaya qaytarıldı, mavzileyə yerləşdirildi. 1976-cı ildə yeni dövlət başçısı Aramburu öldürüldü. Onun cəsədini üsyançılardan geri almaq üçün dövlət Eva'nın cəsədini təklif etdi. Beləcə müqəddəs Eva'nın cəsədi ölümündən 24 il sonra yenə ölkəsində sabitliyə xidmət etdi. Eva sevərlər onun cəsədini ciddi təhlükəsizlik tədbirləri ilə anası və sevimli qardaşı Juan'ın yatdığı Recoleta qəbristanlığındakı ailə məzarlığına dəfn etdilər. Ölümündən 70 il keçsə də onun məzarı ən çox ziyarət edilən yer olaraq qalır. Birinci xanım sağlığında qohumlarının əsas dövlət vəzifələri tutmasına nail oldu. Qardaşı prezidentin şəxsi katibi oldu. Bacılarının ərləri senator, mərkəzi gömrük direktoru və ali məhkəmənin sədri vəzifələrini tutdular. Evita'ya qədər Argentinanın heç bir birinci xanımı ölkənin siyasi həyatında bu qədər fəal iştirak etməmişdi. Argentinalılar deyirlər ki, 20-ci əsrdə ölkədə iki fenomen vardı. Ədəbiyyatda Borges və siyasətdə Evita Peron. 1996-cı ildə Eva barəsində Evita adlı bədii film çəkildi. Müğənni Madonna filmdə onun rolunu ifa edəndə Argentina sakinləri etiraz etmişdilər ki, pozğun Madonna bizim Evanı canlandıra bilməz. Madonna təəccüblənmişdi ki, axı sizin Eva da pozğun olub. Filmin Argentinada nümayişi zamanı sakinlərin əksəriyyəti bu səbəblə filmə baxmaqdan imtina etmişdi.